Hörmətli Prezidentimizin hörmətli köməkçisi cənab Fuad Ələsgərov yoldaş. Sizdən xahiş edirəm, bu polis özbaşınalığı haqqında ciddi tədbir görəsiniz. Polis kasıb küsublara deyir qanundur, özləri rüşvət yığırlar gün axşama kimi, milyonlara sahib olurlar, başların üstündə atribut gəzdirib, çiyinlərində pagon gəzdirirlər, quldurluq eləyirlər, cəmaatın qanın sovururlar. Hemen gördüğünüz firma. Ayın 31'inde sizin qəbulunuz olmuşam. Sizə demişdim, sizə göndərəcəm onun çəkilişin. Rəis Azər Tağıyevin evinin şəklini göndərmişəm, yaxınına gedə bilmirəm. Bu da Habil Ağayevin firmasıdır. Bu əkin sahələrinin hamısı Habil Ağayevindir. Polis əmək qissi ilə bu qədər işi necə görmək olar? Xahiş edirəm, bunun haqqında bir dənə tədbir.